Azərbaycan Tennis Federasiyasının təşkilatçılığı ilə tennis üzrə Bakı çempionatı keçirilib. Noyabrın 7-sində Bakı Tennis Akademiyasında start götürən yarış 4 gün davam edib. Çempionatda 12 yaşdan yuxarı 29 tennisçi mükafatlar uğrunda mübarizə aparıb. Turnirdə müxtəlif yaş kateqoriyalarında 15 oğlan və 14 qız tək və qoşa yarışlarda qüvvələrini sınayıblar. Hətta veteran tennisçilərin də iştirakı yarışa maraq qatıb. Oğlanlardan Samir Qafarov, İmran Abdullah, Vasif Mütəllibov, Zaur Məmmədzadə, Ziya Ələkbərov, Asim Cəlilov və Yusif Rızayev. Qızlardan isə Umayra Həşimova, Lalə Eyvazova, Reyhan Məmmədli, Lalə Kərimova, Zeynəb Hüseynzadə, Xədicə Cəfərquluzadə və Nurel Əliyeva mükafatçılar sırasına düşüb. Yekunda qalib və mükafatçılar medal və diplomlarla təltif olunublar.